Həftənin sonudur və Azvision'ın şənbə buraxılışında sizi bu istiqamətlərdə düşünməyə dəvət edəcəyim. İlin ən vacib fərmanı, təhsil krediti fondunun yaradılması nə üçün belə deyiləcək qədər önəmlidir? Fırtına qabağı səssizlik. Ermənistanda sükut bitəndən sonra nələrin şahidi olacaq? Rusiyanı yenidən qapanmağa məcbur edən Hindistan ştamı nədir və dünya üçün yeni təhlükəyə çevrilə bilərmi? Bu axşam 21-də Real TV-də.